Tamam, her vaxtınız xeyir olsun. Yeni gündə yeni vlogla hoş gördük hər birinizi. Bugünkü vlogum gəzinti vlogu olacaq. İlk öncə bazarlıq olmuşdu, meyvə almışdım. Onları yerləşdirəcəm. Sonra ailə və dostlarımızla gəzintiyə gedirik. Mən də hazırlıqları görürəm. Bizim öz rayonumuzun Vənniç bulağı. Vəniş meşəsi, Vəniş bulağı da deyilir. Ora gəzməyə gedirik. Onun üçün mən də hazırlıqlarımı görüb yola düşəcəyik getməyə. Sizlərə xoş izləmələr olsun. Videomu bəyənsəniz, bəyəni işarəsi qoyub abunə olmağı unutmayın. Dəstəyiniz üçün də hər birinizə öncədən təşəkkür edirəm.
Artıq istirahətimizi bitirdik, qayıdırıq evə. Qayıdarkən marketə də döndük. Bir iki belə indirimdə olan qablardan da aldım. Həm fincanlar, həm də ki, belə ərzaq qabı aldırdım. Beləcə videonu burada da sonlandırmaq istəyirəm. Videonu bəyəndinizsə, bəyən işarəsi qoyub abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın. Gələn videolarda görüşmək üzrə.